Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun, əziz Quran sevənlər. Allahın salamı, rəhməti, bərəkəti daim üzərinizdə olsun, evinizdə mehribanlıq, səmimiyyət, üzünüzdən təbəssüm əsiyi olmasın. Hər vaxt evinizdən Quran səsi gəlsin. Etdiyim sonuncu dua bəziləri üçün bəlkə də yaxşı bir dua olmaya bilər, ona görə ki, bizim cəmiyyətdə əksər vaxtlarda Quran yalnız yas mərasimlərində oxunur, dünyadan köçən insanın evində Quran oxudulur. Bu səbəbdən bəziləri elə düşünür ki, Quran ancaq yas və hüzür məclislərində oxunmalıdır. Əlbəttə, dünyadan köçən insanın evində və məclisində, mərasimində Quran oxunması İslam Peyğəmbəri tərəfindən sifariş olunub, savab və bəyənilən bir əməldir, işdir. Amma Quran yalnız ölü üçün oxunmalıdır düşüncəsi də çox yanlış bir düşüncə sayılır. Quran bizim həyat kitabımızdır. Eyni zamanda Quran bizim hər günümüzdə olmalıdır. Hər gecəmizə nur saçmalıdır. Allahın kəlamı hər yerdə, hər məkanda, hər zaman və hər halda oxunması gözəldir, faydalıdır, savabdır. Hər gün müəyyən bir vaxtlarda, heç olmasa 10 dəqiqə müddətində Quran oxumağa çalışmalıyıq. Aclanından ya tərcüməsindən, ya təfsirindən olsun, fərq etməz. Bu, bizim ruhumuz üçün də çox faydalıdır. Biz ki, tək cisimdən və bədən adlı maddədən ibarət deyilik. Bizim cisim və bədənimiz bir sıra yaxşı və pis hadisələrlə qarşılaşdığı kimi, ruhumuz da bəzən bir sıra hadisələrə düçar olur. Əlbəttə, bir çox cəhətlərdən ruh ilə cisim arasında fərqlər mövcuddur. Məsələn, cismin həcmi və çəkisi var, amma ruhun həcmi və çəkisi yoxdur. Əgər bədənə bir az qida getsə, bədənin çəkisi artar. Amma əgər insanın elm və məlumatına bir dünya elm və məlumat da əlavə edilsə, onun çəkisi zərrə qədər də artmaz. Ruhun tutumu hədsizdir. İnsanın yediyi hər tikə yeməyə görə onun mədəsi dolur və o tədricən doyur. Daha başqa bir tikəni uda bilmir. Həmin yemək mədədə həzm olmayınca, mədədə yeni yeməyə yer olmur. Amma ruhun tutumunun məhdudiyyəti yoxdur. O, dolan deyil, tox olan deyil. O, nə qədər də artıq məlumat əldə etsə, digər məlumatları qəbul etməyə daha hazırlıqlı, daha ac olur və Allahdan elminin artmasını istəyir. İmam Əleyhisselam buyurur, hər bir qabın içinə bir şeyin tökülməsi ilə onun sahəsi azalır, amma elm qabından başqa. Onun içinə nə qədər çox tökülsə, daha çox genişlənər və tutumu daha da artar. Əziz tamaşaçılar, cisim tədricən qocalır, əldən düşür və zəifləyir. Amma ruh heç vaxt qocalıb əldən düşmür. Cisim ölür, məhv olur, aradan gedir. Hər zərrəsi bir yerə gedir. Amma ruh ölmür, məhv olmur, həmişəlik qalır və bədənimizdən xaric olduqdan sonra digər aləmə keçir. Gözəl Peyğəmbərimizin ifadəsi ilə desək, biz fənaya uğramaq və aradan getmək üçün deyil, əbədi qalmaq üçün yaradılmışıq. İndi baxaq görək, ruhumuzla cismimiz arasında bu qədər fərqlər varkən, oxşarlıqlar da varmı? Əlbəttə var. Bədənimizin şad və təravətli qalması üçün bir sıra yeyib içməklərə və müxtəlif qidalara ehtiyacımız var. Ruhumuz da öz növbəsində qida istəyir və onun qidası elm, hikmət, iman və təqvadır. Bədənimiz lazım olan qədər qidanın qəbul edilməməsi üzündən solğun və halsız olduğu kimi ruhumuz da solğun olur. Bax, burada sizə yenə də İmam Əleyhisselamdan bir kəlamı çatdırmaq istəyirəm. O Həzrət buyurur, bədənlər kimi ruhlar da yorğunluq və düşkünlük tapır. Ruh düşkünlüyünə düşər olanda gözəl hikmətlər, zərif və ürəyə yatan fikirlərlə məşğul olaraq başınızı qarışdırın. Əziz tamaşaçılar, bir önəmli məsələni də diqqətinizə çatdırın və bu mövzunu tamamlayaq. Bizim bədənimiz kimi ruhumuz da xəstələnir, müalicə və dərmana möhtac olur. Bədənin xəstələnməsinin səbəbi bədəndə müəyyən nisbətdə mövcud olması lazım olan maddələrin azalması və ya çoxalmasıdır. İnsan təbiətində yaradılan formul pozulanda insan xəstələnir. Ruhumuz da belədir. Ruh sevib sevilməyə, əxlaqi intizama, fəhm və idraka, elm və imana, işlərdə təvəkkül etmək üçün möhkəm arxaya,
işlərdə ona kömək edəcək ümid yerinə möhtacdır. Bunlar hamısı ruhun mizacı üçün lazım olan maddələrdir və əgər onların tarazlığı pozularsa, insana daha heç nə sevinc və rahatlıq verə bilməz. Bəzi insanlar özlərində narahatlıq hiss edirlər. Onlar təkcə bunu bilirlər ki, nəsə şad deyirlər. Rahatlıq və dinciliklərinin olmamasını, solğun və düşkün olmalarını dərk edirlər. Amma bu rahatlığın, bu rahatsızlığın və bu düşkünlüyün səbəbini bilmirlər. Görürlər ki, həyatda bütün məişət avadanlığına malikdirlər. Maşın, ev var, dövlət, hər bir şey var, amma heç bir rahatlıq yoxdur. Darıxır, qəm-qüssə kədər içindədir. Yaşayışları xoş deyil bir sözlə. Bu cür şəxslər bilməlidirlər ki, onların mənəvi ehtiyacları da var. Digər bir cəhətimiz də var. Yəni, təkcə maddiyyatla bu dünya işləri ilə yanaşı bizim mənəvi ehtiyaclarımız da var və bunlar təmin edilməlidir. Onların ruhlarında, həmin insanların ruhlarında kəm-kəsir var. Buna görə də gərək onlar insanın fitri ehtiyaclarından birinin iman olması həqiqətini qəbul edib ona təslim olsunlar. Bu səbəbdən də biz xoşbəxtliyin, ləzzət və sevincin mənasını iman və mənanın mənbəyinə çatanda, Allahın nurunu müşahidə edəndə, Allahı öz ruh və canımızda hiss edəndə və görəndə dərk edəcəyik. Qur'an-ı Kerimdə Rəbbimiz özü buyurur, bilin ki, qəlblər yalnız məni zikr etməklə rahatlıq tapar. Bu ayənin orijinalı Qur'an-ı Kerimdə bu cürdür ki, Əla biz zikrillah, tatma'innul qulub. Əziz Peyğəmbərimizin gözəl tələbəsi və sahabəsi İmam Əleyhisselam buyurur, Allah öz zikrini, özünün yada salınmasını qəlblərin cila və aydınlıq amili etmişdir. Onun vasitəsilə qulaq açılır, gözlər görür, qəlb mütiləşir və rahatlıq tapır. Bax, budur Qur'an, budur Allahın kəlamı, budur gözəl əlimizdə olan müqəddəs Qur'an. Qur'an oxumağımız, Qur'anla qidalanmağımız, Qur'anla ünsiyyət tapmağımız və Qur'an-ı Kerimlə dostluq etməyimiz budur. Əziz tamaşaçılar, üzümüzə gələn həftədəki əlamətlər, günlər və hadisələr barədə məlumat vermək istəyirəm. Demək, sabah miladi təqvimi ilə 25 dekabr Həzrət İsa Peyğəmbərin doğum günüdür. Əlbəttə, bu barədə yekdil rəy mövcud deyil, yəni müxtəlif rəqəmlər irəli sürülür. Ancaq ən mötəbər rəqəm 25 dekabr hesab olunur. Bir məsələni də qeyd edim ki, Həzrət İsa Peyğəmbər biz müsəlmanlar üçün də əzizdir, doğmadır. Yəni, bəzən eşidirik ki, onun xristiyanların peyğəmbəri olduğunu deyirlər. Mənim özüm İsa Peyğəmbər haqda xoş sözlər söylədiyim bir vaxtda bir şəxs etiraz olaraq dedi ki,
öz peyğəmbərimizdən danış, o bizim peyğəmbərimiz deyil. Əlbəttə bu çox yanlış bir düşüncədir. İsa peyğəmbər Allahın əziz bəndəsidir. Ulul əzim peyğəmbərlərdəndir. O həzrət bizim peyğəmbərimiz üçün də əziz olub, biz müsəlmanlar üçün də əzizdir, doğmadır. Başqa heç bir söz ola bilməz. Bizim dini mənbələrimizdən nəzər saldıqda, əsasən Quran-ı Kərimdə İsa peyğəmbərin doğum anları və o zaman baş verən hadisələr daha çox təfərrüatlı və maraqlı söylənilib. Quran-ı Kərimdə Mübarək Məryəm surəsində o həzrətin doğum anlarından söhbət açılır. Həzrət İsa əleyhissalamın doğulduğu məkan isə hazırda Fələstində yerləşən Beytül Ləhm şəhəridir. Bu məkan 2000 ildir artıq xristianlar və müsəlmanların müqəddəs məkanı hesab olunur. Hər il burada İsa peyğəmbərin doğum günü qeyd edilir. Və digər bir məlumata keçək. Dekabrın 27-si Hicri qəməri tarixi ilə Rəbiusani ayının 8-i müsəlmanların 11-ci imamı Həzrəti Həsən Əsgəri əleyhissalamın mübarək mövlududur. Əziz imam Mədinə şəhərində dünyaya gəlib, sonradan Abbasi xəlifələri tərəfindən atası imam Hadi əleyhissalam ilə birlikdə İraqın Samira şəhərinə sürgün edilib. Həyatı əsasən zalim xəlifələrin nəzarəti altında keçib, elə buna görə də o həzrətə imam əsgəri ləqəbi verilib, yəni hərbiçilərin nəzarətində olan, saxlanılan imam. Dünyanı zülümdən xilas edəcəyi İmam Mehdi Əcəlallahu Teala Fərəcəhu Şərifin bu ailədə göz açacağını eşidən Abbasi xəlifələri imamın və onun ailəsinin təqiblərini günü-gündən, yəni onlara edilən təzyiqləri günü-gündən artırıblar və nəhayətdə öz çirkin niyyətlərini həyata keçirərək İmam əleyhissalamı şəhid edirlər. Maraqlıdır ki, tarix boyu Peyğəmbər övladlarının hətta mübarək məzarları da amanda qalmayıb. Onların ziyarətgahları da dəfələrlə dağıdılıb, uçurdulub. Amma sonra sevənləri tərəfindən yenidən təmir edilib. Elə sonuncu dəfə 2006-cı ilin qışında və 2008-ci ilin yayında İmam Hadi və İmam Həsən Əsgəri əleyhissalamın Samiradakı məqbərəsinə terror hücumu təşkil edildi. Təkvirçi və radikal sələflərin təşkil etdikləri bu hücumda məqbərənin günbəzi tamamilə dağıdıldı. Minarələrinə ciddi ziyan dəydi. Lakin imam sevərlər yenə də sədaqətlərini göstərərək məqbərəni əvvəlkindən də möhtəşəm şəkildə təmir etdilər. Qarşıda gələn İmam Həsən Əsgərinin mövludu münasibəti ilə siz əzizlərimizi təbrik edirik. İndidən bayramınız mübarək olsun deyirik. Edər aşiqlərə təfsir quran Edər hər dərdinə lütf ilə dərman Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Əsgəri Ya İmam Həsən Ya İmam Həsən Ötən həftəki sualımız bu idi ki, İmam Sadiq əleyhissalamın tələbələrindən birinin adını yazıb bizə göndərin. Bunu istəmişdi sizdən. Çoxlu doğru cavablar göndərildi və ilk cavabı Bakı şəhərindən Cəfər Cəfərov adlı tamaşaçımızdan aldıq. Əlbəttə, qalibimizi yeri gəlmişdən təbrik edirəm və eyni zamanda qeyd edim ki, İmam Sadiq əleyhissalamın tələbələrindən ən məşhurları Avropada Geber adı ilə tanınan Cabir ibn Həyyan, Hişam ibn Həkəm, Müfəzzəl, Əbu Hənifə, Füzeyl və digər böyük alimlər olublar ki, öz növbələrində böyük töhfələr veriblər, elmi nailiyyətlər əldə ediblər. Təkcə Cabir ibn Həyyan ilk dəfə
kimyada eksperimental metodları tətbiq etmiş və müasir kimya elmində indi də geniş şəkildə istifadə olunan bir sıra mühüm kimyəvi prosesləri kəşf etmişdir. Adlarını qeyd etdiyim digər alimlər də əczaçılıq, riyaziyyat, astronomiya və digər elmi sahələrdə dünyaya böyük töhfələr veriblər. Hələlik bu qədər, indi isə baş sponsorumuz haqqında məlumat verim və dərhal keçid alaq qonaq bölümünə. Verişimizin baş sponsoru Hicaz Ət və Kalbasa Məmulatları şirkətidir. Hicaz süfrələrinizə dana ətindən hazırlanan qatqısız və halal məhsul təqdim edir. Hicazla axtarışlarınıza son verə bilərsiniz. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والتين والزيتون والطور سينين وهذا البلد الأمين لقد خلقنا الإنسان سأل في أحسن تقويم ثم رددناه أسفل سافلين إلا الذين آمنوا وعملوا الصالحات فلهم أجر غير ممنون فما يكذبك بعد بالدين أليس الله بأحكم الحاكمين إلا الذين آمنوا وعملوا الصالحات أجر غير ممنون فما يكذبك بعد بالدين أليس الله بأحكم الحاكمين صدق الله العلي العظيم طيب الله Təşəkkür edirəm sizə. Allah razı olsun, səsinizə qüvvət versin. Əziz və möhtərəm Quran sevərlər, əziz tamaşaçılarımız, həmişə olduğu kimi, hər həftə olduğu kimi bu həftədə, bu verilişimizdə də iki dəyərli, gözəl qonaqlarımız var. İlk olaraq ilahiyyatçı alimi təqdim etmək istəyirəm sizə. Əxlaq elmləri üzrə tədqiqatçı alim,
Hacı Rıza Əzizoğludur bizim verişimizdə. Salamlayıram hacını. Çox hoş gəlmisiniz hacı. Hoş gördük sizi. Və gözəl qarimiz ölkəmizin, Azərbaycanın gözəl qarisi olan səsini eşitdiniz, tilavətini eşitdiniz. Seyid Rəmzi Tağıyev bizim verişimizdə qonaqdır. Salamlayıram Seyid sizi. Hoş gəlmisiniz. İmişli rayonundan təşrif gətirmisiniz. Bütün İmişli rayonun əhalisini salamlayırıq buradan. Əlbəttə əvvəldən bütün tamaşaçılarımızı salamlanmışıq, amma indi xüsusi olaraq rəmzinə görə, Seyyidə görə bütün İmişli cəmaatını, əhlini salamlayırıq buradan və bizi izləyən oradan dostlarımız var, gözəl Quran sevərlər var, həmişə bizə dəstək verirlər, onlara da təşəkkürümüzü bildiririk və başlayaq bizim ustadımız Hacı Rıza'dan. Hacı, xoş gəlmişsiniz. Buşra Quran evində olsun. Sizi xoş gördük. Bir ilk dəfədir. Siz digər verişlərinizdə olmuşsunuz, amma bu verişimizdə ilk dəfəsiz. Buyurun, başlayaq. Əvvəla Allah Teala sizi müvəffəq eləsin ki, belə bir zəruri bir verilişdir, yəni ehtiyacı olan bəşəriyyətin ehtiyacı olan xüsusilə Azərbaycan əhalisinin və ümumiyyətlə dünyada bütün azərbaycanlılar və Azərbaycan dilini bilənlər üçün bu bir nemətdir belə bir veriliş ki, Qurandan bəhs edən bir veriliş böyük bir nemətdir. Yəni çox hərçənd ki, gec olub bu, amma yenə olmağı böyük bir nemətdir ki, Allah Teala sizi müvəffəq eləsin bu işdə, doğrudan da bunun faydasını İnsanlar görsünlər, bu veriliş doğrudan da Qur'an-ı Kerimin açılmasına, təfsirinə, məzmununa xidmət eləsin. Ki, bilirsiniz ki, Peyğəmbərimiz bizlərə, yəni bütün bəşəriyyətə iki şey tapşıraraq, iki əmanəti, biri-birindən ağır olan əmanəti tapşıraraq gedib. Biri Qur'an-ı Kerimdir və o birisi Əhl-i Beyt əleyhissalamdır. Və biz görürük ki, bunların arasında, Quran-ı Kerimlə Əhl-i Beyt arasında gərək biz heç bir fərq qoymayaq və hər ikisinə eyni dərəcədə münasibət göstərməliyik. Yəni, biz görürük, bazı ziyarət üçün, ziyarətlər üçün çox gözəl də haldır. Minlərlə, on minlərlə insanlar hər ay Kərbəla, Məşhəd, Həc, Ümrə, Vacibi fərq eləməz ziyarətlərinə gedirlər. Və bu eşq, bu şövq, hamı elə kimi soruşursan, deyir, mənim planımda budur ki, ziyarətə gedəm. Bir ay sonra, beş ay sonra hamının elə bir adam tapılmaz ki, onun planında ziyarətə getmək olmasın. Doğru. Amma kimin planında təfsir dərsində iştirak eləmək, təfsir dərsini öyrənib yerin getmək, Quranı öyrənməyə getmək kimin çəşkində var? Hara minlərlə, on minlərlə adam axışır ki, getsin Quranı öyrənsin, Quranı görsün, Quranın mənaları ilə, Quranın təfsiri ilə ünsi geçsin. Çünki Quranın insan təfsirini bilməsə, şərhini bilməsə, onunla nə ünsiyyət ola bilər? Çünki məhəbbət mərifətdən sonra gələn bir mərhələdir. Məhəbbət mərifətdən sonra gəlir. Əgər bir şey insanın mərifəti yoxdursa, təbiidir ki, məhəbbəti də həqiqi mənada olmayacaq. Yəni, bu baxımdan həmin bu veriliş sanki bir Qur'an-ı Kerim ziyarətgahı ola bilər ki, insanlar bu verilişin sorağına, hamı bu verilişi unutsun, hamı baxsın, izləsin, qeyd eləsin mühüm şeylərini, çata bilməyəndə, fürsət eləyə bilməyəndə təəssüflənsin, onun internetdən yazılmış, yəni ki, versiyasına baxsın, onunla öyrənsin belə bir şəkildə. Bu doğrudan gözəl bir şeydir və qarilərin də daima burada olması ki, qardaş, çox gözəl oxudu, Allah müvəffəq eləsin sizi. Və bu doğrudan böyük bir şeydir. Mən əvvəldən elə bu eşidən kimi sizi vaxtı yazanda mən eşitdim, o dəqiqə də mən alqışladığım çox gözəl bir verilişdir. Allah sizi müvəffəq eləsin və bu kanalı müvəffəq eləsin ki, doğrudan da çətindir ki, təbiidir, yaxşı kanalların, yəni ki, o verilişləri ki, xalqa faydalıdır. Xalqa faydalı olan şey zəruri bir şeydir və ondan gərək xalqı əsirgəməyəsən. Çox doğru. Allah razı olsun sizdən. Xeyir duanıza görə də sizə təşəkkür edirik ustadımız. Və ilk olaraq belə bir sual vermək istəyirəm. Sizin o sahəniz olaraq, yəni əxlaq elmləri üzrə tədqiqatçı alimsiz və Quran-ı Kerim eyni zamanda əxlaq deyildikdə, bax, nə başa düşülür, Hacı?
Elbette birinci bunu demeliyik ki, her bir kitabın mövzusu olduğu kimi Kur'an-ı Kerim'in de mövzusu var. Yani her biriyle bir kitap yok ki onun mövzusu olmasın. Doğru, doğru. Kitapxanalara girirsiniz, büyük kitapxanalarda her bir yazılmış kitabı oraya koyanda, çap çıxanda bakırlar ki bu hansı kategoriyaya uygundu. Həmin yeri aparıb, yani onun mövzusuna uygun rəflərə koyurlar o kitabı. Kur'an-ı Kerim bir kitabdır ki, her bir mövzudan bəhs edir. وَلَا رَتْبٍ وَلَا يَابِسٍ اِلَّا فِي كِتَابٍ مُبِينٍ. Yaşdan quruya ne varsa, hamısı Kur'an'da var ki, sevimli Peygamberimizin hədisi var, buyurur ki, mənası nədir deyirlər ya Resulallah bu ayənin? Resulallah buyurur ki, yəni xud minəl Qur'ani maşid. Nə istəyirsən cavabını burada tap. Amma nə ilə? İlimlə, sultanla, yəni möhkəm biliklə. Bu öz yeni, amma bəli, Qur'an-ı Kerim ərəb ədəbiyyatının zəngin əsəridir. Qur'an-ı Kerim heyvanlar var, 52 heyvan barədə Qur'an-ı Kerimdə məlumat var. Və bütün sahələrə dediyimiz kimi Qur'an-ı Kerim tibb barədə çoxlu sayda ayələr var. Şəriət barəsində hansı mövzu istəsəz, o mövzu barəsində istənilən qədər ayələr və ayələrin içində olan incəliklər və mənalar vardır. Bununla belə heç kim deyə bilməz ki, Qur'an-ı Kerim ərəb ədəbiyyatı əsəridir. Qur'an-ı Kerim tibb kitabıdır. Qur'an-ı Kerim zoologiya kitabıdır. Qur'an-ı Kerimin çox və bir dənə mövzusu var. O mövzuda hidayətdir. Qur'an-ı Kerim bəli bütün mövzulara toxunub, ancaq nə məqsədi ilə? İnsanların hidayəti məqsədi ilə. Yəni biz də soruşanda faydalı, Qur'an-ı Kerim faydalı bir hidayət kitabıdır. İnsanın hidayət olması üçün içində bir o hidayətə teşnəlik lazımdır. İnsan teşnə olmasa hidayət ola bilməz ki. Ona görə də bu teşnəlik insanın içində aşkar olmalıdır, üzə çıxmalıdır ki, insan öz hidayət yolunu tapsın və Qurana pəna aparsın. Yəni, Quranın mövzusu, hidayət mövzusudur və bütün mövzulara yalnız hidayət məqsədi ilə Qur'an-ı Kerim doğur. Və hər bir şey ki, bizə faydalıdır, onun sütunu var. Yəni, biz nə oxuyaq, nə öyrənək? Dörd şey bizə zəruridir ki, onu öyrənək, axtaraq. Birincisi budur, vacibdir. Vacibi şeyləri bilmək, görək vacib, vacibatları bilmək, gərək biz üstünə düşək, öyrənək. İkinci müstəhəbdir. Yəni, öyrəndiyimiz, axtardığımız şey müstəhəbdirmi? Vacib deyilsə, müstəhəbdirmi? Müstəhəbdirsə, onu gərək öyrənək, yiyələnək. Bu iki. Üçüncüsü, cəmiyyətin ehtiyacı olan zəruriyyətdəndir. Və dördüncüsü, insanın şəxsi özünün, fərdin zərurəti ehtiyaclarındandır. Əgər öyrəndiyimiz, araşdırdığımız, axtardığımız mövzu bu heç birindən deyilsə, deməli, əbəs yerə ömür sərf eləmişik. O cümlədən Qur'an-ı Kerim əxlaq mövzusuna toxunur və əxlaq mövzusunda çoxlu sayda ayələr var və hətta fiqdən, keçmiş peyğəmbərlərdən və s. mövzulardan olan bəhslərdə belə Allah Teala əxlaq üçün yerlər qoyur, oradan əxlaqi incəlikləri də çıxarır. Yəni, belə bir şey deyə bilərik ki, Qur'an-ı Kerim gəlib ki, bəşərdən insan düzəlsin. Qur'an-ı Kerim insan düzəldən bir kitabdır. Ər-Rəhman, Əlləməl-Qur'an, Xaləqəl-İnsan. Rəhman olan Allah Qur'anı öyrətdi, sonra insanı yaratdı. Yəni, insan nə qədər ki Qur'anı öyrənməyib, həyatı Qur'an həyatı deyil, həqiqi insaniyyət yolunda deyil. İnsanın həqiqi insanlığı, yəni bəşərdən insana çevrilməyi məhz Qur'an-ı Kerimə yiyələnməklədir, Qur'an-ı Kerimi mənimsəməklədir. Çox gözəl. Qur'an-ı Kerimə görə əxlaq və tərbiyə hansı əhəmiyyətə malikdir? Bax, belə bir istədim sual olsun. Çox əhəmiyyətli bir sualdır, yəni mənim üçün istədim onu cavablandırasın, ustad. Valla, Qur'an-ı Kerim əhəmiyyəti barəsində Quranın özündə çoxlu sayda ayələr var. Bildiyiniz kimi Allah Teala
peyğəmbərləri yer üzünə göndərib insanların hidayəti üçün. Hidayət və dedi də ki, Qurani-Kərim bir hidayət kitabıdır və bu peyğəmbərlərin missiyaları var yer üzündə. Təbiidir, bu peyğəmbərlərin missiyaları, vəzifələri iki qismə bölünür. Biri müştərəkdir. Yəni, bütün peyğəmbərlər, yəni 124 min peyğəmbərin hamısı o vəzifəni daşıyıblar. İkincisi yox, hərə öz zamanına görə və yaxud hansı səbəblər üzündən xüsusi bir vəzifələrə məsul ediliblər Allah Tala tərəfindən. Müştərək vəzifələrindən nədir? Qurani-Kərim Ali İmran surəsinin 164-cü ayədəsində buna bənzər başqa 3 ayədə var, ümumilikdə 4 ayədir. Buyurur ki, Bismillahirrahmanirrahim. Və ləqəd mənnəllahu aləl-mümininə iz bəəsə fihim rəsulən min ənfusihim. Allah Tala müminlərə, iman əhlinə onların özlərindən olan bir peyğəmbər göndərməklə, yaxud peyğəmbərlər göndərməklə onlara böyük bir nimət vermiş. Yəni, Allahın minnətin böyük nimət mənasında böyük bir nimət vermişdir. Bu peyğəmbərlərin vəzifəsinə bu müştərək vəzifə, yəni 124 min peyğəmbərin hamısının müştərək vəzifəsindən gedir söhbət. Yətlu aleyhim ayati. Allahın kitabını onlara oxusun. Çünki birinci Allahın kitabı insanlara oxunmalı, insan onlara zahirinə birinci əməl eləməlidir. Hər şey birinci zahirdən başlayır. Əxlaqın özündə də bir adam təvazökar olmaq istəyirsə, gərək birinci zahirdə özünü təvazökarlığa vursun, sonra təvazökarlığı qəlbinə ötürsün. Bəzi adamlar elə bilir ki, gərək birinci bunun qəlbinə otursun, qəlbi olsun həmin vəziyyətdə, ondan sonra zahirdə bu göstərsin. Bu səhvdir. Qəblə zuhdi ət-təzəhud. Peyğəmbərimiz buyurur ki, zöhüddən əvvəl, zahidlikdən əvvəl insanın özünü zahidliyə vurmasıdır. Yəni, zahir şərtdir. Yəni, birinci ayələri oxusun, insan şəriətə vəzifələrini əməl eləsin və yüzəkkihim onların əxlaqlarını düzəltsin və yuallimuhumul kitabə vəl-xikmə və sonra kitabı və hikməti onlara öyrətsin. Yəni, əxlaq saflaşmadan elm böyük təhlükədir və günümüzdə görürük, əxlaqı saflaşmayan, nəfsini islah etməyən adamın əlində olan elm bəşəriyyət üçün bir faciədir. Böyük bir fəsadlara yol açmır. Ona görə insan, böyük ustadlar, böyük ariflər buyurublar ki, Allah eləməsin ki, sən özünü islah etmədən insanlar sənə üz tuta. Yəni, bu baxımdan peyğəmbərlər gəlib ki, insanlara kitabı oxusun, onların əxlaqını saflaşdırsın və ondan sonra kitabın elmini və hikməti öyrətsin. Hikmətdən məqsəd, yəni insanı bəsirətli eləsin, cəhalətdən qurtarsın, cahillikdən qurtarsın. Cahillik nədir? Cahillik bəzi eləb ki, savadsızlıqdır. Cahillik savadsızlıq deyil. Cahillik savadsızlıq deyil. Savadsızlığın əks tərəfi savaddır, elmdir. Amma cəhalətin əks tərəfi ağıldır. Üsul-i kafidə çox dəyərli bir hədis var, qiymətli bir böyük hədis var və bu hədis barədə 40-a yaxın əsər yazılıb, böyük gözəl əsərlər yazılıb bir hədisin barəsində. Hədisu cunudul əqli vəl cəhl, ağılın və cəhlin qoşunları hədisi. Yəni, cəhalət ola bilər insan akademikdir, amma cahildir. Elmlər namizədidir, amma cahildir. Minlərlə kitab oxuyub, amma cahildir. Cəhalət nədir? Cahillik odur ki, və yaxud cahil o kəsdir ki, bilməsi vacib olan şeyi bilmir. Elə şeylər var ki, vacib deyil. Bəyək dediyimiz kimi, dörd zərurətin heç birindən deyil. Yəni, Allah Taala əxlaqa bu qədər əhəmiyyət verib ki, Peyğəmbərimizin də məşhur hədisi var ki, buyurur ki, İnni bu istulli utəmmimə məkarimələ əxlaq. Mən əxlaqı kəramətləri tamamlamaq üçün peyğəmbərliyə seçilmişəm.
Və o cümlədən də Qur'an-ı Kerim dəfələrlə başqa ayələrdə elə Qələm surəsinin özündə Peyğəmbərimizə buyur ki, İnnəkə lə'alə xuluqin azim. Sən, ey Peyğəmbər, həqiqətən böyük əxlaq sahibisən. Və bu cəhətdən elə Ali İmran surəsində 159-cu ayədə Qur'an-ı Kerim buyurur ki, Peyğəmbərimizə xitabən, Fəbima rəhmətin minallahi lintələhum. Bu Allahın lütfü və mərhəmətindəndir ki, sən insanlarla mehriban və yumşaq davranırsan, yəni əxlaqlısan. وَلَوْ كَنْتْ كُنْتَ فَضًّا غَلِيظَ الْقَلْبِ لَنْفَضُّ مِنْ حَوْلِكِ Amma əgər sən kobud, sərt qəbili, yəni əxlaqdan uzaq bir adam olsaydın, qəlbin sərt olsaydı, cəmaat sənin ətrafından toplaşmazdılar, ətrafından dağılışardılar. Deməli, Allah Teala göstərir ki, Peyğəmbərimiz bütün sahədə ən yüksəkdir. Bunu bütün dünya etiraf edir. Elə bir sahə yoxdur ki, desinlər ki, bu sahədə Peyğəmbərdən üstün kimsə olub. Amma Peyğəmbərimiz nə üçün bütün qəlbləri fəth eləyə bildi, bütün bəşəriyyətin qəlbini ələ ala bildi? Nə ilə? İlmi iləmi? Xeyr. Başqa şeylərlə, nə ilə? Məhz ancaq Allah təala ki, əxlaqla. Əxlaq çox önəmli bir məsələdir. Və Peyğəmbərimizə də Allah təala dönəmlə, dəfələrlə tapşırır ki, Ərəf surəsi 199 əxlaq şüarı ayəsi deyirlər buna. Xuzil əfv və əmur bil urf və əriz ənil cahilin. Bir həyat düsturu insanlara verib Quran bu ayədə. Əf yolunu tut, güzəş yolunu tut. İxtilaflarda, yəni əfvin yolunu sən tut. Və insanları yaxşı işlərə dəvət elə. Və cahillərdən üz döndər. Burada cahillərdən üz döndərdən məqsəd budur ki, inatkar adamlarla bəhsə girmə. Gördün ki, sözünü dedin, hə, qəbul eləmir və yaxud höcətləşir, sən höcətləşmə. Və o ki, Allah Teala imanlı bəndələrin simasını sayır Furqan surəsində, orada buyurur ki, və iza xatəbəhumul cahilun qalu səlamı. Cahillər xitab edəndə salam deyə. Yəni, salam deyələm mənə ki, salamatlıqla, heç bir ixtilaf olmadan, heç kimin qəlbinə dəymədən o mövzunu bağlayıb oradan uzaqlaşarlar. Hacı, demək, belə bir məsələ var. Çox önəmli bir məsələdir. Çox vaxt eşidirik bunu, biz ateistlərdən adətən eşidirik. Ümumiyyətlə, baxın, Qurana görə necədir? İnsan Allahı qəbul etməsə, əxlaqı ola bilərmi? Yəni, Allahı qəbul etmir, dindar deyil, dini yoxdur, amma əxlaqı ola bilərmi belə bir insanların? Deməli, Quranın öz nəzəri üçün Quran verilişidir. Mən bir xədis dedim bir dənə Peyğəmbərimizdən. Məqsədim bu idi ki, çalışam ki, bu verilişdə hədis heç işlətməyək, Quran verilişi. Quran kifayət eləyir bu mövzuda, kifayət qədər ayələri var. Və əvvəla Quran-ı Kərimin özü Nur surəsində 24-cü Nur surəsi 21-ci ayəsində buyurur ki və ləvla fəzlullahi aleykum və rəhmətuhu ma zəka minkum min əhədin əbəda əgər Allahın sizə olan lütfü və fəzli mərhəməti olmasaydı sizlərdən heç kəs əbədi olaraq yəni heç vaxt öz nəfsinizi saflaşdırıb, paklaşdıra bilməzdi. Və lakinnə Allah yuzəkki mən yaşa. Amma Allah Teala istədiyi insanı saflaşdırır, istədiyi insanı əxlaqlı edir. İndi burada kimsə deyə bilər, yəni haqqı da var desin ki, nəyə görə? Nəyə görə əxlaqlı olmaq? Nəyə görə insan Allaha üz tutmadan, din adamı olmadan, din adamı yəni Allahı qəbul edən, onun peyğəmbərlərini qəbul edən, Allahı və onun peyğəmbərini qəbul etmək şərtdir. Dindarlıq budur. Dindar adam o adama deyirlər ki, Allahı və onun peyğəmbərini qəbul edir. Və nə üçün? Əvvəla insan bir sıra zatı, istedad və bacarıqlara malikdir ki, onun fitrətində, təbiətindədir. İnsan ləzzət, gözəllik
və yaxşılıq tərəfdarıdır. Bunların ardıcandır. Yəni insan kamalı da bunda görür. Səadət də bunların içindədir. Həyatda bunları axtarır insan. Quran buyurur ki, Allahu la ilahe illahu lehul esmaul husna. Allah ondan başqa istiaş ediləcək məbud yoxdur. Bütün gözəl adlar ona məxsusdur. Yəni, sənin axtardığın bütün gözəlliklər Allahdadır. Yəni, başqasında onun şaxəsidir ki, Allah Taala ona verib, onun bir qismidir. Tam ola bilmir ki, bir qismidir. Yəni, gözəlliklər, yaxşılıqlar Allahdadır. Bu dünyada gözəllik, yaxşılıq arzusunda olanlar gərək Allaha üz tutsunlar və onu Allah Taaladan istəsinlər ki, həmçinin insanlarda olan yaxşılıqlar ki, insan yəni dünyavi yaxşılıqlara insan allansa, təbii nə mənada deyirəm allansa, çünki insanlar baxırlar, görürlər və müqayisə edirlər, deyək ki, yox, elə bu var da, bunun kiçik variantını həqiqi variantını görməkdən məhrum olur. İnsan bilsin necədir, hədəfləri insan daima iki şeyin arasındadır. İki şeyin arasındadır biz, həmimiz, bütün insanlar. Hardayam, hardayam və necə olmalıyam? Hardayam, hansı böyük oldusa insan ona həris olur. O birisindən uzaqlaşır, o biri mövzu bunun üçün soyuyor. Quran-ı Kerim buyurur ki, Mâ indəkum yənfəd və mə indəllahi baq. Nəhl 96. Allah yanında olan şeylər əbədidir. Ancaq insanların yanında olanlar müvəqqətidir, fanidir. Bu baxımdan. Yəni, deməli, bütün gözəlliklər, bütün yaxşılıqlar Allaha məxsusdur, Allahdadır. Bu bir. İkincisi, Quran-ı Kerim buyurur ki, çox qəribə, gözəl bir ayə var. Nisa surəsinin 134-cü ayəsində Quran buyurur ki, Mən kanə yuridu səvabə dünyə. Adam var, demirsiniz ki, dindar olmadan. Kim dünyanı ancaq istəyirsə, dünyanın savabını, yəni savab nədir? Nimətlər, bəxşiş və mükafat. Savab budur. Nimət, bəxşiş, mükafat. Kim dünyanın nimət və bəxşiş və savabını, mükafatını istəyirsə, bilsin ki, fəindəllahi təvabu dünya vəl-axirə. Dünyanın da, axirətin də savabı, yəni mükafatı, neyməti və bəxşişi Allah yanındadır. Yəni, dünya və axirəti istəyən üçün də yaxşılıqları, gözəllikləri qazanmaq üçün insan üst tuta gərək Allaha və ikincisi, dünyanı ancaq istəyən adam var ki, ancaq dünyanı istəyir. Dünyanı istəyən adam da, dünyasının səadətini qazanmaq istəyən adam da gərək yüzünü Allaha tutsun. Allaha üst tutmadan, Allaha yaxınlıq olmadan insan dünya səadətini qazana bilməz. Quran-ı Kerim buyurur ki, وَلِلَّهِ الْعِزَّةُ وَلِرَسُولِهِ وَالْمُؤْمِنُونَ İzzət, əzizlik, hörmət ki, hamı istəyir də bunu. Bu, Allaha, Peyğəmbərə və möminlərə məxsusdur. Amma başqa bir ayədə Fatir surəsinin 10-cu ayəsində buyurur ki, Mən kanə yuridul izzə fəlillahil izzətu cəmiya. Kim izzət, əzizlik, hörmət, şərafət, kəramət istəyirsə, kim istəmir, hamı istəyir. Bilsin ki, əzizlik, hörmət və şərafətin hamısı Allahdadır. Bəs bayaq demişdi, Peyğəmbər və möminlərdə bəli, burdan bəlli olur ki, Peyğəmbərdə və möminlərdə olan izzət və şərafət, əzizlik Allahdandır. Allahdandır. Deməli, günəş, yer kürəsi indi gündüzdür, düzdür. Gündüz vaxtı, yer kürəsinin işığı özündəndir, yoxsa günəşdəndir? Təbii ki, günəşdəndir. Hava qaraldı, gecə oldu. Bəs qaranlıq necə? Qaranlıq özündəndir. Yerin özündəndir. Qaranlıq yerin özündəndir. Niyə? Çünki günəş fırlanıb, yer kürəsi günəşdən üz döndərib, arxasını çevirib günəşə. Ona görə günəşi görmür.
İndi, amma başqa bir məna ilə desək, yəni bu məna ilə ki, bəli, əxlaq deyəndə əxlaqın mərhələləri var. Əxlaqın kiçik mərhələ, orta mərhələ, eləcə də kamil mərhələ. Elə kamillik də belədir. Kiçik mərhələ, orta mərhələ, son mərhələ. Allaha üz tutmadan insan yalnız əxlaqın kiçik, ən aşağı mərhələsində ola bilər. O da nədir? İctimai əxlaq. Ancaq ictimai əxlaq. İslam əxlaqı ilə, İslamdan qeyrisinin əxlaq nəzəriyyəsi arasında böyük bir fərqlər var. Hərçənd ki, Kantın fikrinə görə, Kantın nəzəriyyəsində nisbətən İslam nəzəriyyəsinə yaxınlıq, azacıq yaxınlıq var, amma bu azacıq yaxınlıqdır. Yəni, Kant başqalarından fərqli olaraq niyyəti şərt bilir əxlaqda. Niyyəti şərt, amma niyyətin necəliyində səhv eləyir. O da nədir? Niyyət nədə olmalıdır? İnsanlıq vəzifəsi. İnsanam deyənə gərək bunu edəm. Amma bu ya yetərli deyil. Bu insanın həqiqi əxlaqlı olmaq üçün belə niyyət ki, insanam deyə bunu eləyirəm, bu kifayət eləmir. İnsan hədəfi olmalıdır işə etməkdə. Mən nə üçün bunu edirəm? Ali hədəflərə malik olmalıdır. Ona görə o biri hədəflər, hətta bəziləri görürlər, təsəvvür edin, orucluq ayəsində, biz orucda da Ramazan ayında bəhs eləmişdik, orucluq ayəsi var da, nəticəsini nə buyurur orucluğun? Ləalləkum tətdəqun. Ola bilsin ki, təqvalı olasınız. Yəni, ola bilsiniz, nə deyəm, ehtimal kimi deyil. Yəni, ola bilsindən məqsəd, yəni ki, mümkündür ki, bunun vasitəsi ilə, yəni orucluğun vasitəsi ilə, mübarək Ramazan ayının vasitəsi ilə siz təqvalı olasınız. Amma təqva, ona görə hamalı çalışır ki, təqvalı olum, təqvalı olum, sonra ölüm. Təqva kamillik deyil axı. Təqva əxlaqın və kamilliyin, mükəmməlliyin zirvəsidir, orta hədəflərdəndir. Orta hədəflərdəndir. Onun üçün orta hədəflər üçün insan çalışmağa ixtiyarı yoxdur. İnsan ali hədəflər üçün çalışmalıdır. Haradan deyirsən orta hədəfdir? Quran-ı Kerim buyurur ki, təzəvvədu, səfər üçün zat, səfər azüqəsinə deyirlər. Yəni, səfər üçün insan hazırlaşır, səfərə gedirəm. Səfər üçün azüqə yığır. Geyim, yemək, başqa şeylər ki, səfərdə lazım olacaq. Quran buyurur ki, təzəvvədu, səfər üçün azüqə yığın. Nə yığaq ilahi? Hansılar məsləhətdir, hansılar gözəldir? Fə innə xeyrə zad ət-təqva. Bəqərə zərəsində. Ən gözəl azıqə, səfər azıqəsi təqvadır. Deməli, hədəf deyil. Səfər azıqəsi səfərin hədəfi deyil ki. Bu azıqə ondan ötürüdür ki, insanı aparsın hədəfə, mükəmməlliyə çıxarsın. Yəni, İslam deyir ki, bəli, insan kamala yetmək üçün mütləq Allaha üz tutmalıdır. Dünya və ahirəti istəyən adam, dünya və ahirətin bütün gözəlliklərini, ləhul əsmal hüsna gözəlliklər istəyən adam Allaha üz tutmalıdır. Tək dünyanı istəyən adam, ki, mən ahirət istəmirəm. Mən ancaq dünyanı istəyirəm, yenə də məcburdur ki, Allaha üz tutsun. Allaha üz tutmadan dünyanın gözəlliklərindən bəhrələnə bilməz. Bəli, üstad, çox maraqlı bir söhbətlərdir, çox gözəl bir mövzu. Bunu geniş, daha geniş, ətraflı danışmaq əlbəttə lazımdır. Amma digər verişlərimizdə inşallah bu mövzunu davam etdirərik. Çox şahəli bir mövzudur. Əlbəttdir. Və mənim bir neçə sualım var idi, nəzərimdə olan suallar var idi ki, onun da təəssüf ki, verişin vaxtı artıq bitmək üzrədir. Mən istərdim qardaşımızdan, Seyid qardaşımızdan, Rəmzidən soruşam ki, biraz məlumat versin öz barədə. Verişimizin çox axırıdır və mən tamaşaçılara sual verəcəm hədiyə qazanmaq üçün bir şans verəcək. Bilirsiniz, verişimizdə bir gözəl bir ənənəmiz var bizim. Diqqətli olsunlar, sualı verəcəyəm. Amma ona qədər Seyid Rəmzidən xahiş edirəm, bir məlumat versin. Təhsiliniz mən bildiyim qədər Ələzər Universitetində olub, yəni Misirdə olub, qarilərin məsyənində olub. Bu barədə bir məlumat verin. Bismillahirrahmanirrahim. Mən də öz növbəmdə
değerli ustadımızı, həmçinin sizleri salamlayıram. Aleyküm salam. İzləyiciləri, quransevərləri salamlayıram. Allah'ın salamı olsun inşallah. Bəli, mən uşaq yaşlarımdan ilə müvəffəq olmuşam Quran oxumaqlığa. Quran səsi gələn bir ailədə inşallah nəyə gəlmişik. Və məndə həvəs yaranıb, ustadlar yanında hazırlaşmışıq. Allah hamısını salamat eləsin inşallah. Və sonda elə öz istəyimdən elə uşaqlıq istəyim olub Misir Ərəb Respublikasına gitmək, Quran sayəsini orada öyrənmək üçün, orada ustadların dərs almaq üçün müvəffəq olmuş inşallah buna da. Və hazırda da elə Quran sayəsində çalışırıq. Tələbələr var inşallah. Bizim verişimizdə arzulayırıq ki, o tələbələrdən nə vaxtsa çıxararsınız, gətirirsiniz. İnşallah. İnşallah. Eşidək onların da səsini. İnşallah, bəli, hazırlaşırlar onlar da. İnşallah elə bilirəm, qısa müddət ərzində Allahın köməklə müvəffəq olarlar. Və belə biz Quran sayəsində çalışırıq, dərs veririk. Və özümüzlə, elə özlərimizə yenə də çalışırıq. Çünki Quran elə bir sahədir ki, onda kifayətlənmək biraz çətin məsələdir. Bəli, doğru. Ona görə hər gün çalışmaq lazımdır. Məxsən bu sahəni ki, Quranın muğamlarıdır, avazıdır, şərt ilə avaz oxumaq deyir, məfahimi də olmalıdır bunun, mənasına uyğun olaraq avazının işlənməsidir. Yəni, bu yolda biz bəli, cür çalışırıq inşallah. Allah sizdən razı olsun inşallah. Allah razı olsun. Dəyər vermişsiniz bəli. Əlbəttə, bizim gözəl qarimizsiz, yəni necə də dəyər verməyək, yəni həqiqətən də oxuduğunuz ayələrdən də, o tilavətdən də maşallah qəlblərinizi apardınız. Allah razı olsun, növbəti verişlərimizdə də yenə də sizi gözləyəcək, yenə də tilavətinizi eşitmək ümidi ilə və tamaşaçıların da diqqətinə çatdıraq, sualımızı da verək. Belə bir sual düşünmüşəm ki, tamaşaçılara verək. Xristiyanlar hansı peyğəmbəri Allahın oğlu hesab edirlər? Belə bir sual istədim və gələn növbəti mövzuda istəyirəm bunu davam etdirəm, ustad. Yəni, o ki, xristiyanlar hansı peyğəmbəri, daha mən deməyim, Allahın oğlu hesab edirlər, bunun əsası nədir, haradan qaynaqlanır, necə yaranıb bu məsələlər, gedir çıxır insan pərəstiyə. Çoxlu şaxələr var, çox gözəl bir mövzudur, yəni lazım bir mövzudur. Və sualı təkrar edeyim, xristiyanlar hansı peyğəmbəri Allahın oğlu hesab edirlər? Bunu yazıb bizə göndərin və ilk cavabı göndərən hədiyəmizi qazanacaq. Üstad, verişimizin artıq sonudur. Sözünüz varsa, buyurun, dinləyək sizi, sonra tamamlayaq verişimizi. Onu deyim ki, bəli, siz dediniz, insanlar içlərində kamal, ləzzət və təkamülə meyil və sevgi olduğuna görə imanlı, kamil insanları gördükcə onu görürlər ki, çox-çox ucadır. Çox-çox, necə ki, Yusuf surəsində qadınlar Yusufu görəndə dedilər ki, fəlamma rəaynahu əkbərnahu, onu çox böyük gördülər. İnsanlar ki, bəzi insanları, peyğəmbəri istəyir olsun, hətta adi adam olsun, Allah səviyyəsinə qaldırırlar. Bu, ondan qaynaqlanır ki, insanlar onlarda olan bəzi insanlarda gözəl xüsusiyyətləri görür, baxır ki, bu özü ona çata bilməz. Bu, bəşərin çatası bir şey deyil. Cami-i Kəbirə ziyarətnaməmiz var. Ən təsir edici və ən səhih tövsiyə olunmuş ziyarətnamələrdəndir Əhl-i Beytin vəsfi barədə. Onun əvvəlində 100 dəfə Allahu Əkbər demək şərtdir. 100 dəfə Allahu Əkbər deyəsən gərək, sonra Cami-i Kəbirəni oxuyasan. Əllamə Məclisi Bihal Lənvarda buyurur ki, bilirsiniz ona görə nəyə görədir. Mən belə düşünürəm ki, bu ona görədir ki, insan 100 dəfə əvvəlcə desin ki, Allah böyükdür, sonra Cami-i Kəbirə ziyarətnaməsində görsün Əhl-i Beyt kimdir. Onların kimliyini görəndə çaşıb onları Allah səviyyəsinə qaldırmasın. Allah. Odur ki, biz bilək ki, Allah çox böyükdür. Bəli, həqiqətən də Allah-u Ekber. Mən sizə minnətdaram, usta. Çox dəyərli söhbətlərinizə görə. Çox sağ olun. Eyni zamanda Seyid Rəmzin sizə də minnətdaram. Zəhmət çəkdiniz, gəldiniz bizim
belə deyək, həm şəhərdə, xoşdur, həm də verişimizə çox zövq verdi həqiqətən də sizin qiraətiniz. Dəyərli tamaşaçılar, verişimizin baş sponsoru Hicaz Ət və Kalbasa Məmulatları şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Hicaz axtarışlarınıza son. Geyinmə görə Elmas mağazasına təşəkkür edirəm. 20 yanvar dairəsi Şəhər Ticarət Mərkəzində yerləşən Elmas mağazasına müraciət edərək hər zövqə uyğun gündəlik və ziyafətlər üçün kişi geyimləri əldə edə bilərsiniz. Əlavə olaraq öz zövqünüzə uyğun kostyum sifariş edə bilərsiniz. Saç ustam Tekiyə minnətdarlıq edirəm, təşəkkür edirəm ona, Teki ustaya. Azadlıq prospekti 116-da yerləşir ünvanı, Deluxe studiyasında fəaliyyət göstərir, Teki ustaya müraciət edə bilərsiniz. Studiyamızdakı suvenirlərə görə Məsumə mağazasına təşəkkür edirik. Hər növ suvenir, ətriyyat və hədiyyələr əldə etmək üçün Məsumə mağazasına müraciət edə bilərsiniz. Verilişimizə göstərdikləri dəstəyə görə və studiyamızı gülləri ilə bəzədiklərinə görə Ağç Səymə dərin təşəkkürümü bildirirəm. Yaxınlarınızı sevindirmək üçün onlara hədiyyə bəxşiş etmək üçün Ağç Səymə müraciət edin. Və dəyərli tamaşaçılar, sizinlə sağollaşıram. Hər bazar günü saat 21-də bizi izləməyi unutmayın. Hər birinizi uca olan Allaha əmanət edirəm. Sağlıqla qalın.